işləyə bilmirik. Nə işi qura bilirik, nə ödənişləri edə bilirik, heç nə. Şəhərdə axtarıq, heç orada işləmir. Nə edər, pulu gəlir, çıxartmırlar. Niyə çıxartmırlar, bilmirik. Hara zəng gəlsin, biz bilmirik. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Əli Əskərov şəhərdə olan ödəniş terminallarının işləməməsindən giləylənir. O deyir ki, sakinlər ödəniş terminallarından istifadə edə bilmir. Səbəb isə içində olan pulun vaxtında götürülməməsidir. Məsələ ilə bağlı o kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək problemin tezliklə həll edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Terminallarda şikayətimiz var. İşləyə bilmirik. Nə işi qura bilirik, nə ödənişləri edə bilirik, heç nə. Şəhərdə axtarıq, heç orada işləmir. Nə edər, pulu gəlir, çıxartmırlar. Niyə çıxartmırlar, bilmirik. Hara zəng gəlsin, biz bilmirik. Kimə deyək, hara deyək, bilmirsən. Siqaretə pul vurur, qura bilmirik. Şəhər axtarır, qresə kimi getmişəm, heç yerdə yoxdur, işləmir. Həmən günüsü siqaret ala bilməmişəm. Oradakı qaynaq xəttinə zəng eləmişik, nə bilim, orada mağazin işləyən administratora demişik, heç biri dəstək olmadı. Aidiyyatı qurumlar kim varsa baxsın deyəsində bunu. İstədikləri vaxtı gəlib götürürlər, istədikləri vaxtı götürmürlər. Qalı cəmaat boynu buruq, gəldilər şəhəri, tapa bilmirlər.